اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد والثناء لله رب العالمين، والعاقبة للتقوى واليقين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، حبيبنا وحبيب إله العالمين أبي القاسم محمد وعلى أهل بيته الطيبين الطاهرين المعصومين، ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. صدق الله العلي العظيم. Allaha həmd sənalar olsun ki, bir daha ömrümüzdə Mah-ı Mühərrəm ayını yaşayıb, Əbu Abdullah Hüseyin əleyhissalamın əzadarlıq məclislərində iştirak etməyə bizlərə də tövfiqat bəxş elədi. Bu hüzünlü, bu əzalı, bu müsibətli günlər münasibəti ilə başda bu məclislərin sahibi, sərvərimiz, ağamız, Mövla İmam-ı Zaman olmaqla bütün dünyanın haqq sevər insanlarına, bütün müsəlmanlara və sizlərə təsliyyət ərz edirəm. Allah mütəal Əbu Abdullah Hüseyin əleyhissalamın şəfaətindən və ziyarətindən bizləri binəsib etməsin inşallah. Dünən şam namazından sonraki artıq Mühərrəm ayı başlanmışdı və ilk məclisimiz də başlanmışdı. Bir müqəddimə olaraq bir mövzunun barəsində söhbət eləyirdik ki, illərdir mən deyərdim ki, bu bir neçə il Mühərrəmin ardıcıl silsilə mövzusu idi ki, bizim Kərbəladan öyrənə biləcəyimiz dərslər, bu çox mühümdir. Və bir mövzunun barəsində mən istəyirdim, bu bir neçə gündə nəsibimiz olsa söhbət eləyərik. O da bundan ibarət idi ki, Kərbəla hadisəsi müəyyən bir sahat və müəyyən bir ərazidə bəlli bir insan sayı ilə baş vermiş hadisədir. Bir neçə saat, sübhdən əsrə qədər Kərbəla çölündə 72 nəfərin iştirakı ilə baş vermiş bir hadisədir. Lakin niyə bu hadisə 1400 il üstündən keçməsinə baxmayaraq 14 əsrdən sonra yenə də təzədir, yenə də canlıdır? Ki, dedik, əgər desək ki, bu hadisənin, bu müsibətin böyüklüyünə görədir ki, müsibət, faciə olaraq deyə bilərik ki, tarixdə bundan da böyük faciələr baş verib. Bundan da çox qətliamlar olub, bundan da çox uşaqlar qətl olunub, günahsız insanlar qətl olunub. Demək ki, meyyar bu deyil. Dəqiq baxmalıyıq, dəqiq təhlil etməliyik. Bunun üçün bir müqəddimə dedik ki, məsumlar özləri Əbu Abdullah Hüseyin əleyhissalamın əzadarlığına xüsusi olaraq diqqət ayırıblar. İstəyir onun ziyarətinin barəsində, istər onun əzadarlığının barəsində, istərsə onun türbətinin barəsində məsumların özləri belə digər məsumların ziyarəti və əzadarlığı barəsində bu qədər önəmli hədislər deməyiblər ki, Əbu Abdullah Hüseyin əleyhissalamın məclisləri üçün var. Bir neçəsini dünənki məclisimizdə danışdıq. İmam Sadiq əleyhissalamdan da buyurur ki, Cəddim Hüseynin ziyarətinə hər kim piyada gedə, hər qədəminə. İnsan hədisləri oxuyarkən bəzən dəhşətə gəlir ki, Allah, nə baş verir?
Biz İmam Hüseyin əleyhissalamı tanımamışıq. Deyir, İmam Hüseyin əleyhissalamın ziyarətinə hər kim getsə, Allah piyada gedənin hər qədəminə bir həcc və bir ümrə savabı yazar. Və imam xüsusi qeydin vurur, yəni mənim elədiyim həcdən söhbət getmir. Qəbul olunmuş həcdən söhbət gedir. Allah nəsib eləsin, onlar ki görürlər, onlara da Allah nəsib eləsin, görünənlərə də. Ərbəin ziyarəti bir dənə ziyarətdir ki, orada təqribən bir 100 kilometr yolu insanlar piyada gedirlər Əbu Abdullah Hüseyin əleyhissalamın hərəminə. Nə qədər addım ata bilər insan orada? 100 kilometrdə insan nə qədər addım atar? Hər qədəminə bir həcc, bir ümrə savabı yazıram. Hər qədəminə bir qul azad etməyin savabını verirəm. Hər qədəminə 1000 günahın silib 1000 savab əvəzində qeyd edirəm. İmam Sadiq əleyhissalam deyir buna. Axı görəsən, niyə məsumlar bu qədər önəm veriblər Əbu Abdullah Hüseyin əleyhissalamın ziyarətinə? Niyə Allah bu qədər savab bəxş eləyir? O zəvvarın qiyməti, dəyəri deyil, biz o qədəmləri ki orada atırıq. Bizə görə deyil, bu. Bu Əbu Abdullah Hüseyin əleyhissalamın ehtiramıdır. Allah niyə o qədər savab yazırsan? Türbətinin barəsində məsumlardan da hədis buyurur ki, Əbu Abdullah Hüseyin əleyhissalamın qəbrinin torpağından savayı heç bir torpaqdan türbət götürülməz. Heç bir torpaqdan türbət götürülməz. O birisi torpaqlarda da imamlar şəhid olub. Amma İmam Hüseyin əleyhissalamın qanı ilə qarışan torpaq olub türbət. Xəstəyə şəfa verir. Torpaq yeməyi şəriətimiz haram bilir. Amma Əbu Abdullah Hüseyin əleyhissalamın türbətində bir ecaz var. Xəstə təbərrük eləsə şəfa alır. Allah bu torpağa nə oldu, nə baş verdi bu torpaqda ki, belə bir möcüzəyə qadir oldu? Çünki Əbu Abdullah Hüseyin əleyhissalamın qanı dəyib o torpağa. Onun əzadarlığında iştirak etmək dönəmdə barəsində dedik. Hər kim bacarsa bir beyt şeir deyə, bir mədhiyyə oxuya, bir mərsiyə deyə, biri ağlıya, biri sinə vura. Hər kim nə cür bacarırsa məclisdə iştirak edir. Biri malı ilə ehsan eləyər. Kim necə bacarsa. Böyük dövrümüzün alimlərindən Allah salamat eləsin, Vəhid Xorasan ağa özü danışırdı. Dərslərin birində mən eşitmişəm bunu. Öz ustadından danışır, böyük mərcəyə təqlidlərdən birindən danışır. Deyir ki, dünyasını dəyişənə qədər icazə verməmişdi bu məsələ danışılsın. 2 dənə adı ilə deyir, böyük mərcəyə təqlid o dövrdə. Bunlar deyir, həmbəhs idilər, bir yerdə dərs oxuyurdular. Baxmayaraq ki, bunlar mərcəyə təqlidlər, amma sübhdən sonra gələrdilər, oturardılar, öz aralarında elmi mühazirələr eləyərdilər, müzakirələr eləyərdilər. Bunların adəti buydu. Hər gün bu alim gələrdi, o birisinin evinə sübhdən sonra oturardı, dərs oxuyardılar. Vəhid Xorasan ağa deyir, alim özü danışıb mənə. Hadisənin şahidi olan mərcəyi təqlid özü danışıb deyir bu hadisəni mənə. O birisi mərcəyi təqlidin dəfn günündə ki, cəm olmuşduq, orada danışdı bu hadisəni mənə. Dedi, dünyasını dəyişənə qədər heç kimə icazə vermirdi. Danışım, amma bugün sənə danışacağım bunu. Deyir, bir sübhdə deyir, mən gözləyirəm ki, o gəlməlidir. Biraz keçdi, yubandı, gəlmədi. Narahat oldum. Amma çox qəribə bir yuxu görmüşdüm onun barəsində. Biraz keçdi, gəldi. Gəldi, mən hölnak xəbər aldım, dedim, bəs haradaydın, niyə yubandın? Dedi, niyə bu qədər tərəddüd edirsən ki, 5-10 dəqiqə yubanmışam da? Dedi, yox, məsələ başqadır. 5-10 dəqiqə yubanmandır. Mən bu gecə bir qəribə yuxu görmüşəm, elə sübh açılandan gözləyirəm, sən gələsən, sənlə bölüşüm bu yuxumu mən.
mən yuxuda görmüşəm, amma gərək illətin sən mənə deyəsən, bu günlərin nə iş görmüsən, onu mənə deyəcəm, mən yuxumu sənə danışım. Deyir, bir əvvəl yuxumu danış, mən də deyərəm səbəbini. Deyir, mən bugün gördüm ki, ərəsi məhşər qurulub, bir yerdir, bir otaqdır, gətirdilər, ora 2 dənə səndəl qoydular, oturacaq qoydular. Əbadullah Hüseyin əleyhissalam gəldi, əyləşdi, ondan sonra qardaşı Həzrət Əbəlfəz gəldi, əyləşdi. Deyir, İmam Hüseyin əleyhissalam söndü, dedi, qardaşım Əbəlfəz, aç o mənim dəftərimi. Orada filankəsin adı var idi, onu sil. Onu sil. Filankəsin adını qeyd elə ora. Həmin bu alimin adını dedi, burada qeyd elə. Mən deyir, ayıldım yuxudan ki, Ağa İmam Hüseynin dəftərinə adın yazıldı. Nə iş görmüsən bugün? Neynəmsən bugün? Vallahi, bugün zehnimə gələn bir dənə böyük işim olub, o da bundan ibarətdir. Mühərrəm ayının 1-ci günü idi, getdim Ağa İmam Hüseyin əleyhissalamın qəbrini ziyarət elədim. Oradan çıxdım, gəldim dostlarımın birinin evindən bir dənə məqdəl kitabı götürdüm. Bizim dinlənəcək Mərsiyə kitabı götürdüm, özüm mərcəyi təqlid etdim. Deyir, getdim evdə balalarımı cəm elədim axşam başıma. Dedim, bugün Mühərrəm ayı daxil olub. Bir beyt Mərsiyə dedim, özüm dağladım, balalarım dağladı. Ehtimal verirəm ki, bu əməl səbəb olub Əbadullah Hüseyin əleyhissalamın dəftərində adını qeyd edir. Bu sözü deyən bilirsiniz kimdir? Ömrünü İslam maarifinə bəxş eləmiş insan, kitablar yazıb, alimlər yetişdirib, ictihad edib, insanların şər'i məsələlərini çatdırıb, bunların hamısını qoyub bir kənara. Bir ehtimal verirəm ki, bir beyt ki, mərsiyə demişəm, bunun səbəbi olsun. Amma diqqətli olaq, burada bir məsələdə diqqət olunmalı məsələ idi. O da deyir ki, orada bir nəfərin adını sildilər o dəftərdən. Bugün xoş halımıza ki, gəlmişik Əbadullah Hüseyin əleyhissalamın dəftərinə adımızı yazdıraq. Amma ehtiyatlı olaq ki, o dəftərdən ad da silinir. Bugün yazdırdığım o adı səhər silərlər. Neynə silərlər? O qədər gərək biz diqqətli olaq, məsuliyyətli olaq ki, Allah sən lütf kərəm eləmisən ki, dünyada, bəşərdə 6 milyard insan var. Onun nə qədəsi bugün yığılıb, qəm çöküb qəlbinə, Zəhra balasını ağlayır. Çox az da dünyada, bəşərdə bu cür insan. Allah, sən mənim boynuma minnət qoymasan ki, mən də gəlin bu məclisdə iştirak edeyim. Bu minnətin şükrün biz bir ömür verib qutara bilmərik ki. Ona görə insan müğayət olsun. Allah, mən tarixi oxuyuram, görürəm ki, nə qədər insanlar Həzrət Əmir əleyhissalamla Nəhrivanda oldu, Siffeyndə oldu, Cəməldə oldu, çiyin-çiyinə gəldi Kərbəlada, Əbadullah Hüseyin əleyhissalamın müqabilində dayandı. Mən bunları oxuduqca qorxuram Allah. Birdən mən də bu il, bu məhərrəmi keçirdərəm, gələn il gənə səhlənkarlığımla gedərəm, başqa yerlərdə, başqa həyatda yaşayaram və növbəti məhərrəmə ya ömrüm çatmaz, ya çatar, heç icazə vermərlər. Heç bu cür insan tanımırsınız. Keçən il məhərrəmdə gələrdə, bu il gələ bilmir. Görürsən, düşüncəsi, fikri, əqidəsi tamam dəyişib. Ona görə insan müğayət gərək olsun. Bu günlərdə biz Allaha yalvaraq, qəlbimizə yalvaraq, gözlərimizə yalvaraq ki, Allah icazə ver, gözlərim bir damla yaş tökə bilsin Əbadullah Hüseyin əleyhissalam məclisində. Qəlbim kədərlənsin, əlimiz boşdur bizim. Ümidimiz bu məclislərdir bizim. Bu 10 günlüklər bizim həyatımızı dəyişə bilər. Necə Züheyrləri bir an dəyişdi İmam Hüseyin ağa, necə Hürrüləri bir an dəyişdi İmam Hüseyin ağa, bizi də bu məclislər dəyişə bilər. Bu məclislərdə bu qüdrət var.
Yetər ki, biz özümüzü təslim edəyik məclislərə. Halımızı, əhvalımızı təslim edəyik. Deyək ki, Ağa İmam Hüseyin əleyhissalama ki, məyər hür qədər cəsarət eləmişəm mən sənin qarşında, ağa. Hür qədər ki, mən cəsarət eləməmişəm, mən sənin əhl-əyalımı qorxutmamışam ki, ağa. Amma naqisəm, amma günahkarım. Gəlmişəm bu günləri səndən əhd peyman bağlayım. Ona görə Kərbəla hadisəsi həmişə yaşardı, bunun gərək səbəbləri barəsində danışaq. Deyək ki, Kərbəla bəlli bir saatda, bəlli bir məkanda, bəlli bir insanlarla baş vermiş hadisədir, amma Kərbəla hadisəsi başlayıb Əbülbəşər, Həzrət Adəm ki, dünyaya gəlmişdi, Cəbrail əleyhissalam Həzrət Əbu Abdullah Hüseyin əleyhissalamın nohəsini oxudu, Həzrət Adəm ağladı. Bu hadisənin başlanğıcı oradadır. Davamı qiyamətə qədərdir. Baxma, hicrətin 61-ci ilində, Mühərrəm ayının 10-unda, səhər saat bu hadisə baş verir. Amma başlayıb Əbülbəşərlə davam eləyəcək qiyamətə qədər. Bu hadisə bir dəfə baş verdi. Bəli, hadisə bir dəfə baş verib. Əzizlərim, diqqətli olaq, Kərbəla hadisəsi təzələnmir. Kərbəla hadisəsini olduğu kimi danışmalıyıq. Əli Əkbər ağanın şəhadəti eyni cürdür. Əli Əsqər ağanın şəhadəti eyni cürdür. Bunlarda dəyişməylik mümkün deyil ki. Əgər birdən bunları artırsaq təfriqdir. Hətta aşmışıq. Əgər bu əzadarlıqları azalsaq xəyanətdir. Əbu Abdullah Hüseyin əleyhissalamın şüarlarına xəyanətdir. Amma biz görürük ki, hər il təzə mövzular danışılır, təzə mərsiyələr deyilir, təzə şeirlər deyilir. Bəli, İmam Hüseyin əleyhissalamın aşurası Quran misdaqındadır. Necə Quran ayələrini hər alim təfsir edir, görürsən təzə mənalar çıxırırsın, nə? Ayə dəyişmir ki. Heç sözləri də dəyişmir, hərfləri də dəyişmir. Ayə olduğu kimi qalır, amma təfsir verən alimin baxışında fərqli mənalar yatır. Kərbəla da bu cürdür. Hadisələrin cəryanı dəyişmir, amma baxış bucaqlarında orada təzə dərslər çıxır ortaya. Kim diqqətli olur, təzə bir şeylər görür orada. Bu əzadarlıqda diqqətli olsun, çox hadisələr açılacaq gözündə. Çox hadisələr açılacaq. Getdin, qismət oldu, müşərrəf oldun Kərbəlaya, diqqətli ol. Diqqətli ol, bir çox şeylər görərsən. Diqqətsiz olsun, elə gəzsün, dolansın, bir şey olmur. Amma diqqətli cəm elə, özünlə diqqətli ol. Bu məclislər də bu cürdür. İnsan çox şeylərdən agah olur. Niyə axı? Bir gün öncə İmam Hüseyin əleyhissalam Züheyrlə rastlaşdı. Züheyr gəldi, qoşuldu İmam Hüseyin ağaya. Amma Ubeydullah Hürr Cəufini çağırdı, gəlmədi. Hürr Riyahını çağırdı, gəldi. İmam Hüseyin əleyhissalam özü bir dənə məktəbdir ki, həm cəzzabiyyəti var, həm də dəf eləməyi var. Yaxşıları cəzb eləyirdi, qabil olmayanları dəf eləyirdi. Və meyyar nə idi? İmam Hüseyin əleyhissalam bəzilərini seçirdi, bəzilərini uzaqlaşdırırdı. Meyyar nə idi? Bax, bunların barəsində inşallah biz danışacağıq. Əvvəldə baxaq ki, İmam Hüseyin əleyhissalam Kərbəlayı niyə gəlmişdi? İmam Hüseyin əleyhissalamın gəliş məqsədini bilməsək, bunlar hamısı biz üçün mübhəm qalacaq. Niyə gəlmişdi ağa Kərbəlaya? Kərbəla gəliş səbəbi nədir? Bugün çox söz deyirlərdi ki, Əmoğlunun hakimiyyət davası. Ərəbin ərəblə mübarizəsi. Hər kim necə düşünür, o cür danışır.
Amma həqiqətdə İmam Hüseyn əleyhissalamın Kərbəlaya gəlişində özünün bir məktubu var Kufəlilərə, gəlməmişdən öncə. Həmin məktubda öz məqsədlərini açıqlayır İmam Hüseyn əleyhissalam, məramlarını açıqlayır İmam Hüseyn əleyhissalam. 3 dənə mühüm məsələyə toxunur İmam Hüseyn əleyhissalam. Ələ və innəl sünnətə qəd umitət. Kufəllər, bilin ki, Peyğəmbərin sünnəti artıq ölüb. Demir ha, ölmək üzrədir. Demir Peyğəmbər sünnəti can verir, ölmək üzrədir, buna kömək eləmək lazımdır. Deyir, artıq ölüb. Peyğəmbərin sünnətindən əsər əlamət yoxdur. Peyğəmbərin sünnəti nə idi? Peyğəmbərin sünnəti Həzrət Əmir əleyhissalamın vilayəti idi. Əgər Peyğəmbərin sünnətinə tabi olursansa, Peyğəmbərin sünnəti Həzrət Əmir əleyhissalamın vilayəti idi. O ki, Həzrət Əmir əleyhissalamın vilayəti səqifədə aradan getdi, Peyğəmbərin sünnəti öldü. Sünnət-i Peyğəmbər məvəddətə fil-qurba ayəsidir. Peyğəmbərin əhl-i beytinə məvəddət bəslənilməlidir. Məhəbbətdən də üstün bir dərəcədə məvəddət. Məvəddət budur, sevib göstərmək. Tək sevgi ilə iş olmur. Bu günləri iddia edən çoxdur. Əhl-i xilaf da belə çıxır, bir ki, biz əhl-i beyti sizdən çox istəyirik də. Qızıl qırmızı adamın üzrə deyir. Quran deyir ki, yox, məhəbbət aldadıcı ola bilər. Mən də deyərəm, filan kəsi sevirəm. Bu məhəbbətdir. Məvəddət sevginin isbatı olmalıdır. Heç görmürsünüz bir nəfərsin kimi Allahı sevmirəm. Günahın içində, əlində qədər deyir, mən Allahı sevirəm, Allahı canım qurbandır. Allah deyir ki, o məvəddət göstərini, bu hiləgərliklər baş tutmayacaq. Məvəddət budur, sevgini izhar edəcəksən, sübh sağı, gözünün yuxusu töküləndə duracaqsan ayağa, deyəcəksən, Allahım məni çağırır. Ramazan ayı gələcək, avqust ayına düşəcək. Dil dodaq quruyacaq, deyəcəksən, Allahım mənim bugün oruç tutmağımı istəyir. Məvəddət bu. Əhl-i beyti sevməyində, məvəddətində göstəricisi var, göstəricisi bax bu. Qəmginsən, gəlmirsən ki, mənim imamımı şəhid edirlər. Mən necə ağlamayım? Hələ dəlilləri ilə işimiz yox deyir. Danışmışıq keçən illərdə. Dəlilləri qoyaq bu kənara. Əqli dəlillərdə, nəqli dəlillər, hamısını qoy kənara. Mənim canım yanar. Canımın yanğısını izhar edirəm, məvəddətimi göstərəm də mən. Allah Resulü buyurmuşdu, Əliyyum mə'al haqq və haqq mə'al Ali. Əli haqlandır, haqq əliylədir. Harada əlini görsünüz, bilin haqq oradadır, harada haqqı görsünüz, bilin əli oradadır. Allah Resulünün sünnəti ölmüşdü, ölməmişdi. Bəli, kimlərsə çıxdı, Əli əleyhissalamın müqabilində durdu və o müqabilində duranların dalıyca gedənlər çox oldu. Sünnəti aradan getdi, getmədi. Peyğəmbər sünnəti aradan getdi, getmədi. İkincisi tapşırığı məktubunda Həzrət buyurur, və innəl bid'ətə qəd uhiyyət. Peyğəmbərin sünnəti ölüb, əvəzində bid'ətlər ortaya çıxıb. Bundan böyük təhlükə olmaz ki, Peyğəmbərin sünnətini öldürüblər, əvəzində bid'ətlər gətiriblər meydana ki, danışsaq, Əməvilər nə qədər bid'ət gətirib vaxt aparacaq. Bid'ətlər gəlib hakim olub müsəlman cəmiyyətlərində. فَإِنَّ تَسْمَعُ قَوْلِي وَتَتِيعُ أَمْرِ اِهْدَاكُمْ سَبِيلِ الرَّشَادِ.
Üçüncü məsələ budur. 1. Sünnətlər ölüb. 2. Bidətlər meydana gəlib. 3. Həzrət İmam Hüseyin əleyhissalam buyurur ki, əgər mənə təslim olsaz, mən sizi səadətə çatdıracağım. Bu bidətlərin öldüyü zamanda və sünnətlərin öldüyü zamanda və bidətlərin ortaya çıxdığı zamanda sizin yeganə yolunuz nicat gəmisinə minməkdir. Mənə təslim olsuz, mən sizi səadətə çatdıra bilərəm. Bu hadisələr bənzəyir. Dedik ki, bir dəfə olub da bu hadisə, yenilənmir. Amma Kərbəlanın bir dənə xüsusiyyəti var. Bu hadisə düzdür, təkrarlanmır. Amma kopyalanmaq imkanı var Kərbəlanın. Bənzərləri həmişə var. Oxşarları ortaya çıxacaq. Kərbəla hadisəsinin Hüseynləri də olacaq, Yezidləri də olacaq tarix boyu. Haqq əhli də olacaq, nahaqq əhli də olacaq. Zülm əhli də olacaq, zülmə məruz qalmış tərəf də olacaq. Hər dəfə qatara bir dənə diqqət edin. Qatar gəlir, keçir. Vaqonlar bir-birinə oxşayır. Amma o vaqonların içindəki insanlar dəyişir. Onların biletinin tarixi dəyişir. Mümkündür, qatarın içinin biraz komfortu da dəyişmiş olsun. Amma nəticə etibarı ilə qatar da gəlib gedir. Tarix boyda bu qatar gəlib gedir, qiyamətə qədər. Firon bir dənə zalim sərkərdə idi. Quran onu bizə tanıtdıranda deyir, İnnehu kana minəl mufsidin. Firon bir dənə fəsad əhli idi. Fəstəxəffə qavməhu. Nə baş verirdi Fironun cəmiyyətində ki, Fironluğunu eləyə bilirdi? Quran buyurur, fəstəxəffə qavməhu. Çünki qavmi təhlil etmə qabiliyyəti yox idi. Düşüncə qabiliyyəti yox idi. İstənilən məlumatı olaraq rahat şəkildə ötürə bilirdilər. Onlar da təhlil eləyə bilirdi, qəbul edirdilər. Rəvayətlər üslubu ilə danışanda mən bilirəm ki, xutbə hamıya şirin gəlir. Amma biz artıq o mərhələyə gəlib çatmışıq ki, mən düşünürəm ki, artıq daha düşündürücü mövzularda danışılmalıdır. Bunların təhlil qabiliyyəti yox idi. Fəxərəcə minhə xaifən yətərəqqəb. Musa əleyhissalam məcbur şəkildə qovmu tərk elədi. Niyə? Çünki bir qövmü ki, düşüncə, bəsirət qabiliyyəti yoxdur, təhlil qabiliyyəti yoxdur, Allah Peyğəmbər də deyir, mən burada qalsam bir iş görəməyəcəm. Heç bir faydası yoxdur. Həzrət Musanı çıxardırlar, o qatarlar ki, deyirik, gedir, onlardan biri idi Həzrət Musa. Həzrət Salih Peyğəmbər bir dəvə gətirib, deyir ki, ilahi möcüzədir bu. Ümmətə tanıtdırır öz qövminə, hazihi naqətullah, bu Allahın dəvəsidir. Allahın məhər dəvəsi olur. Allah cisim deyil ki, dəvəyə minəcəzə, Allahın onun südünə ehtiyacı yox, yununa ehtiyacı yox. Nə inir Allah dəvəni? Deyir, yox, bu Allahın möcüzəsidir. Bunu dərk ediyor. Naqətullah, Allahın möcüzəsidir bu. Quran bunun barəsində deyir, fəəqəruha. Həmin qövm gəldi, Salihin dəvəsini öldürdü. Nəticədə nə oldu? Salihin dəvətinin təsiri olmadı. Niyə?
ümmətin təhlil qabiliyyəti yox idi. Lut Peyğəmbərin zamanında bir günah baş almışdı. Çox pis günah idi da. Çox pis günah idi. Lut Peyğəmbərin zamanında. Həzrət Lutun evindəkilər Quran danışır barəsində. Uxricuhum min qaryatikum. Dedilər ki, Lutun evindəkiləri gələk biz öz şəhərimizdən çıxardaq. Qovaq bunları şəhərdən. Yəni, ayə diqqətli olaq. Niyə qovurlar bunları şəhərdən? Lut Peyğəmbərin evindəkiləri niyə qovurlar? Quran deyir, İnnəhum unasun yetətəhərun. Çünki onlar paçlıq tələb edən insanlardır. Qəribədir. O insanlar ki, gəlin paç yaşaq, onları qovurlar şəhərdə. İndi bizə aydın olur ki, bəzən sual verirlər ki, necə oldu Peyğəmbərin vəfatından 50 il keçib, böyük bir məsafə dördü, 50 ildən sonra müsəlmanlar necə gəldi İmam Hüseyni öldürdü? Bu İmam Hüseyni dəvət edən minlərlə küfəli necə oldu İmam Hüseynə qarşı qılınc qaldırdı? Quran mərhələli surətdə bu hadisələri bizə danışır. Lutun evindəkilər paçdı deyən onu qovurlar. Bir cəmiyyətdəki fəsad çoxaldı, paç yaşaya bilməyəcəksən. Təkləyəcəklər səni. Sən hicab örtəcəksən, güləcəklər səni. Sən günah yerlərinə getməyəcəksən, ələ salacaqlar səni. İndi başa düşürük ki, bir cəmiyyətin islahı nə qədər vacibdir. Çünki sonra paçlar üçün o cəmiyyətdə yer qalmır. Və zamanə imamı gələ bilmir buna görədir. Çünki o paç tələbdir. Paç tələbi qovarlar. Elə özünüz qovarlar. Ona görə islahatlar bu qədər mühümmidir. Özümüzdə və cəmiyyətimizdə. Həzrət Yusuf Peyğəmbərin qardaşları dedi, uqtulu Yusuf, gəlin öldürək Yusufu. Niyə? Çünki Həzrət Yusuf paçdaməndir, paç yaşayır, bunlar buna həzm eləyə bilmir. İndi başa düşdük ki, İmam Hüseyni nə üçün şəhid elədilər? Hər cəmiyyət ki, xarab oldu, orada yaxşı adamın yeri yoxdur. Ya onu qovacaqlar, ya onu şəhərdən çıxardacaqlar, ya ələ salacaqlar, tənə vuracaqlar, ya da şəhid eləyəcəklər. Başqa yolu qalmır buna. Və zamanə imamının gəlişi üçün ki, deyirik, o zəmin, o şərait olmalıdır budur. Ona görə də tarix eyni hadisələrlə davam edir. İmam Hüseyin əleyhissalam müqəddiməni deyim, qalsın mövzu. İmam Hüseyin əleyhissalam məktub ki yazırdı, 3 mühüm məsələyə orada işarə edilir. İmam buyurur ki, hər yerdəki, hansı cəmiyyətdəki bu 4 hadisə baş versə, o cəmiyyətdə imamı rahat qətl eləyənlər. O cəmiyyətdə ki, anti-ədalət təbliğatı getsə, ədalətin əleyhinə danışılsa, o cəmiyyətdə ki, anti-imamət, vilayət, imamın əleyhinə danışılsa, o cəmiyyətdə ki, din əleyhinə danışılsa, İslamofobiya, İslam bir qorxunc bir şəklə gəlib çatır bir dünyada və o yerdəki təhqirlər arta, o cəmiyyətlərdə imamın o cəmiyyətlər tərəfindən qətl olunması çox rahatdır. Ona görə idi başladıq biz tarix boyu Həzrət İbrahimlər, Həzrət Lut, Həzrət Yusuflar ki, gəldi bu silsilələr, nəticə etibarı ilə gəldi İmam Hüseyin əleyhissalamı şəhid elədilər.
Və İmam Hüseyin əleyhissalamda bu qatar dayanmadı ki, Kərbəlada bu qatar dayanmadı ki, davam edir. Ondan sonra Meysəm Təmmarları şəhid elədilər. Ondan sonra Zeydləri şəhid elədilər. Ta onlar gəlir, öz qatarların siyasi ilə ta qiyamətə qədər gedir. Ona görə biz bu məsələyə çox diqqətli olmalıyıq. Bunlar bir müqəddimədir ki, nə səbəbdir İmam Hüseyin əleyhissalamın o Kərbəlası bu qədər təzədir, bu qədər yenidir, 1400 ildir, heç kim dəvət olunmadan. Heç kimi, heç birdən ölüsü burada çağırmayıblar. İnsanlar özü Mühərrəm ayı gəlir, üçün hədislərimiz var da, buyurur Mühərrəm ayının birinci günündə Həzrət Peyğəmbər Əkrəmdən də hədis buyurur, ərşidə İmam Hüseyin əleyhissalamın qanlı köynəyini açırlar, qəm çökür bəşərin üstünə. Özün də hiss edirsən bunu. Şöyle bir qəm gəldi sənə, qəm çöktü sənə. Qəmin ağırlığını insanlar hiss edir. O insanlar ki, o haqqı tələb eləməkdə onun hələ qabiliyyəti qalır. O zəminəsi var. Ki, dünən də dedik, analar görürsən, balası dünyasını dəyişir, yaxşın varsın dilə. Bunlar heç biri təbliğat vasitəsi deyil. Bunlar hamısı fitri vasitələrdir. Ki, tarix boyu belə olub, qiyamətin gününə qədər də belə olacaq. Sadəcə bir fərq olacaq. Mən o qatarda yer ala biləcəyəm, yoxsa yox. İnsan bundan müğayət olmalıdır. İnsan özü ilə məşğul olmalıdır ki, o qatarda, o karvanda onun da bir yeri olsun. O karvanda bir xidməti olsun onun da. Kim necə xidmət eləyə bilər? O qədər xidmət eləsin. Kim necə bacarır o cür xidmət eləsin. Bu, mühüm bir aslan adı gəlib yetişmişdir. Şeyx Ənsari, rəhmətullahi aleyh, gəldi mərzəiyyət məqamına yetişdi. Molla Dərbəndi var idi, Rozaxan, Mərsiyəxan idi, məşhur idi zamanında. Eşitdi ki, Şeyx Ənsari gəlib mərcəyi təqlid olub, getdi onun ziyarətinə. Dedi ki, səndən öncə ki, mərcəyi təqlidlər var idi, mən onların nəzərini bilirdim, onların nəzərinə uyğun hərəkət edirdim. İndi yeganə cəmiyyətimizdə mərcəyi təqlid sənsən, gəlmişəm, sənin də nəzərini öyrənim. Mən hər vaxt Əli əleyhissalamın ziyarətinə getsəm, Həzrət Əli əleyhissalamın hərəminə girəndə bir dənə astana daşı var girişdə. Deyir, mən hər vaxt getsəm Həzrət Əli əleyhissalamın hərəminə, əyilib o astana daşından öpürəm, sonra izni duxul istəyib, daxil olma icazəsi istəyib Həzrət Əmirdən daxil olan hərəminə. Ağa, səndən öncəki mərcəyi təqlidlərin buna icazəsi var idi, sənin də icazən var. Şeyx Ənsari dedi ki, yox, mənim icazəm yoxdur. Təəccüb nədir daha, niyə? Dedi, çünki Həzrət Əli əleyhissalamın astanasını öpməyə layiqdir Həzrət Əbərfəz. Kimi ki, astananı öpür? Getsöz Kərbəlaya, dedi, gedin söz Həzrət Əbəlfəzlin astana daşından öpün. Yəni, bir təvazukarlıq halı tapaq Əhl-i Beytin qapısında. Ya, siz çox ucasınız. Sizin qapınızda xidmət edən Həzrət Əbəlfəzlin qapısına biz gedib təvəssül edərik.